Bugün Müzəffər Azərbaycan ordusunun Zəngilanın Ağalı kəndini düşmən işğalından azad etməsindən düz 6 ay keçir. Cəmi 6 ay və Ağalı kəndində Ağıllı kəndin layihəsinin təməli qoyulur. İlk Ağıllı kəndimiz olacaq. Ağalı kəndi bütün ehtiyaclarını öz daxili imkanları hesabına ödəyəcək. Ağalı ənənəvi kəndlərdən fərqlənəcək. Modern şəhər tipli qəsəbəyə çevriləcək. Yaxın oturun. Sabaha saxlamadan qonaqlarımızla birlikdə Ağalı kəndi Ağıllı kəndə necə çevriləcək bu barədə danışacağıq. Axşamınız xeyir. İşğaldan azad edilmiş torpaqlarımızda bərpa və yenidən qurma işləri sürətlə davam edir. Prezident İlham Əliyevin işğaldan azad edilmiş rayonlara hər səfəri yeni bir layihənin başlanğıcı ilə əlamətlər olur. Belə layihələrdən biri də Smart City, Smart Village, yəni ağıllı şəhər, ağıllı kənd konsepsiyasıdır. Layihə ilk olaraq Zəngilan rayonunun ağıllı kəndində tətbiq olunacaq. Layihə ilə bağlı ilkin hazırlıq işləri tamamlanıb. Ölkə başçısı Prezident İlham Əliyev haqqında danışdığımız layihənin təməl qoyma mərasimində iştirak edib. Tədbirə kənd sakinləri də qatılıblar. Əslən Zəngilandan olan Gülür Seyidli öz doğma yurdunu ilk görənlərdəndir. Təəssüratları isə belədir. Zəngilanda doğulub boya başa çatmasam da nə harda yerləşir, kimin evi haradır, üçün əzbər bilirdim də. Mənim də bir əhdim var idi ki, inşallah nə vaxtsa Qarabağa gedəndə Xan Şursinskinin Qarabağ şəssəsini qoşacam. Zəngilana ilə daxil olanda Qarabağ şəssəsini qoşdum, Zəngilana daxil olduq. Yəni, o hissləri başa salmaq qeyri-mümkündür, ancaq yaşamaq lazımdır. Həm çox çətin hissləri idi, həm də çox sevindirici hal idi. Ağıllı kənddə, yəni, çox, dünyanın bir çox ölkələrində var, amma çox güman ki, bizdə Azərbaycanda daha da üstün olacaq. Çünki nəinki Ermənistanın, bütün dünyanın hal-hazırda gözü bizdədir. Qeyd edək ki, Ağıllı kənd pilot layihəsi Zəngilanın birinci, ikinci, üçüncü ağıllı kəndlərini əhatə edəcək və icrası əsasən 5 komponent üzrə aparılacaq. Bunlar yaşayış, istehsal, sosial xidmətlər, ağıllı kənd təsərrüfatı və alternativ enerji sahələridir. Ərazidə ilk olaraq tam izolyasiya olunmuş və innovativ tikinti materiallarından istifadə olunmaqla 200 fərdi evin tikintisi nəzərdə tutulub. Ev daxili mühəndis kommunikasiya, istimə sistemləri də ağıllı texnologiyalar əsasında qurulacaq. Bu kəndlərdə müasir məktəb, bağça, poliklinika və elektron idarəetmə mərkəzləri inşa olunacaq. Turizm infrastrukturu formalaşdırılacaq. Bütün yaşayış evləri, sosial obyektlər, inzibati və ictimai yaşa binaları, kənd təsərrüfatı məhsullarının emalı və istehsalı prosesi alternativ enerji mənbələri ilə təmin ediləcək. Layihənin icrasında Türkiyə, Çin, İtaliya və İsrail şirkətlərinin mütəxəssisləri də iştirak edəcəklər. Bütün bu proseslər və layihəni əhatə edən yeniliklər məsələnin müzakirəsini aktual edir. Odur ki, sabaha saxlamadan azad edilmiş ərazilərimizdə həyata keçiriləcək ağıllı kənd, ağıllı şəhər layihələri haqqında bu dəfə daha geniş danışacağıq. İctimai televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır. Bir az öncə bildirdiyimiz kimi, bugün Zəngilanın Ağalı kəndinin işğaldan azad olunmasından düz 6 ay keçir. İgid oğullarımızı, işğal altında olan torpaqlarımızı düşmən tapdağından azad edən igid oğullarımızın bu günləri yad edirik. O oğullarımız ki, qanlarını doğma torpağa qatıblar. Şəhidlərimizin ruhunu ehtiramla yad edib ruhlar qarşısında baş əyirik, qazilərimizə şəfa diləyirik və Qarabağdan danışacağıq. Qarabağı necə qururuq bu barədə danışacağıq. Ölkə başçısında dediyi kimi artıq böyük qaydış başlayıb. Biz də bu barədə danışacağıq. Ağalı kəndi necə ağıllı kənd olacaq bu barədə danışacağıq. Mövzu ilə bağlı suallarınızı, fikirlərinizi, təkliflərinizi ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yaza bilərsiniz. Söhbətə Ağalı kənd sakini ilə başlayacağıq. Zəngilan rayonunun 29 nömrəli tam orta məktəbinin direktoru, Ağıllı kəndin təməl qoyma mərasimində iştirak edən Ayna xanım Zeynalova ilə söhbətimizə başlayacağıq. Ayna xanım, təbrik edirik sizi. Çox sağ olun, təşəkkür edirəm. Ayna xanım, gəlin ağıllı kənd konsepsiyasına necə olacağı sualından əvvəl ağıllı kəndini tanıyaq. Nə idi ağıllı kəndini fərqləndirən, necə idi ağıllı kəndində həyat, əhali əsasən hansı işlərlə məşğul idi, ümumiyyətlə əhalisi nə qədər idi, necə kənd idi ağıllı müharibədən əvvəl? Bəli, müharibədən əvvəl, yəni mən 9 yaşım var idi ağıllıdan çıxanda.
Bəzən indi müsahibə alırlar, soruşurlar ki, 9 yaşında uşağın ağlında nə qalar, nələr qalar, nə danışa bilər? Amma inandırım sizi ki, elə uşaqlığımızın ən gözəl çağı, ən gözəl vaxtı elə o gün, o yaşa qədər idi. Mən elə düşünürəm ki, ta o yaşda mənim artıq uşaqlığım bitdi, yəni oradan ayrılandan sonra. Ağalı kəndi, yəni ümumi sakinləri həm savadlı, yəni hafizəli, ağıllı, həm də çox zəhmətkeş insanlar idi. Ona görə də indi də, yəni köçkünlükdən sonra da gələndə də burada hamı özünə yaxşı şərait qurdu, yaratdı öz zəhməti hesabına. Ümumən əvvəl, yəni əvvəlki dövr, yəni köçkünçülükdən əvvəl maldarlıqla, ipək qurdu ilə, sonra üzümçülüklə, taxılçılıqla məşğul idilər. Məsələn, mən öz təsərrüfatımızdan danışıram, atamın, babamın nələrlə məşğul olduğunu indi hal-hazırda gözümdə canlandırıb danışıram. Bizim belə küm deyirdilər ona, bilmirəm indi o vaxt, indi zəngilanlar bilər yəqin, o xeyir-şər yeri kimi tikilirdi, böyük 10 metrdən çox uzunluğu var idi, iki qarşı-qarşıya belə tikilmişdi. Orada ipək qurtları babam saxlayırdı, bəli, onu da tut ağacının yarpaqlarını kəsirdi, gətirirdi, onunla qidalandırırdı. Və onu aparırdılar, təhvil verirdilər, hətta atam danışırdı ki, 1 kilogramını 10 manata onu təhvil verirdik. Maldarlıqla məşğul idilər. Yəni hamının yəni var idi ki, bu maldarlığı. Bununla da yenə dövlətə də ət tədarükünü onlar görürdülər. Ət tədarükü verirdilər. Bunun müqabilində də müəyyən miqdar, yəni pul alırdılar. Bundan əlavə ümumiyyətlə kənd özü digər indi Zəngilanın bəlkə də bütün kəndlər haqqında bu sözü demək olar, amma mən indi orada gördüyümü, bildiyimi deyirəm ki, yəni Ağalı kəndi o qədər, o, yəni mən düşünürəm ki, Ağalı kəndin, o smart kəndin orada salınması fikri yəqin buradan irəli gəlibdir. Yəni coğrafi mövqeyinə görə, o torpağın məhsuldarlığına görə orada bir ildə iki dəfə yəni məhsul götürmək mümkün idi. Yəni meyvələri çox saf, hətta bu ilin meyvəsini o bir ilə də saxlamaq olurdu. Yəni bizdə yadıma gəlir tənəkələr asılırdı, o qamışdan hörülmüş tənəkələrdi, onun üzərində meyvələr saxlanılırdı. Yəni, o meyvəni, məsələn, yayın meyvəsini o bir ilin Novruz bayramına qədər saxlayırdılar insanlar. Belə, yəni insanlar məşğul idi, xoşbəxt idi, yəni həyat qaynayırdı. Biz üç ağalı kəndi bilirik. Onların bir-birinə yəni bu qədər mi yaxındılar? Necədir o birinci ağalı, ikinci ağalı, bəli, üçüncü ağalı? Çünki ikisinin əvvəl adı fərqli olub, sonradan ağalı olub. Xeyr, kənd ardıcıllıqla düzülüb. Birinci, ikinci, üçüncü ağalı olaraq elə ardıcıllıqla düzülüb və indi onlar birləşdirilib bir ağalı kəndi olacaq. Üç kəndin birləşməsindən ağıllı kəndi alacaq biz çox zaman. Bəli, üç kəndin birləşməsindən. Yəni orada kənd, yəni ayrı ara seçkili yox idi. Mən birinci qaldım, sən ikinci, hamı bərabər. Ümumi əhalisi nə qədər idi? Ümumi əhalisi... Yəni böyük kəndi idi mi? Böyük kəndi idi. Ümumi əhalisi indi onun 1400-dən çoxdur. 200 ev tikiləcək ilkin mərhələdə. Hər kəs yerləşəcək mi? 2000-ə yaxın əhalisi var. Tək ağalının, bəli. 2000-ə yaxın əhalisi var. 404 ailə ağalı da var hal-hazırda. Bəli, o ağıllı kəndin tətbiq olunduğu yerdə isə 200 ev nəzərdə tutulub. İndi yəqin ki, sonradan da artırılacaq, bəli. Genişləndiriləcək. Genişləndiriləcək. Və nəzərdə tutulub 200 ev, yəni mərhələ üçün, bəli. Və yəni xoşbəxtlik odur ki, sevindirici hal odur ki, belə bir yəni ölkənin pandemiya şəraitində, dünya iqtisadiyyatında böyük problemlərin olduğu bir anda, yəni ölkə başçısının belə bir təşəbbüsü, yəni bu cür, yəni işğaldan azad olunmuş kəndlərimizdə, rayonlarımızda ağıllı kəndin tətbiqi bunun özü də müəyyən bir yüksək məbləğ maddiyyat tələb eləyir. Bu özü prezident öz çıxışında dediyi kimi böyük həcmli bir işdir. Yəni bu işlərin görülməsi həqiqətən bu tez bir vaxtda elə bizim ölkənin, prezidentimizin o gücünün, qüdrətini bir daha dünyaya nümayiş etdirir. Buna görə də minnətdarıq ölkə başçısına, cənab prezidentimizə və mən ora gedəndə də yəni çox fərəhləndim, qürurlandım ki, mən də bu kəndin sakiniyəm və artıq Ağalı kəndi, yəni Respublikada ilk olaraq belə deyək, tətbiq olunan bir kənd oldu, yəni dünyaya səs salacaq bir kənd oldu.
Çox fərəhlənirəm, qürurlanıram. Böyük qaydışın tarixində xüsusi yeri olacaq Ağalının. Azər 6 ay öncə biz səninlə bu studiyada qonaqlarımızla birlikdə Ağalının azad olunmasını qeyd edirdik. Ancaq bərpa işlərinin, quruculuq işlərinin bu qədər bir addımlıqında olacağını, hadisələrin bu qədər tez keçəcəyini, günlərin bu qədər tez keçəcəyini və cəmi 6 aydan sonra Ağıllı kənd necə olacaq sualına cavab axtaracağımızı ağlımıza da gətirmirdik. Bəli. Amma hardasa ümidimiz var idi. Çünki ölkə başçısı da hər çıxışında deyirdi ki, tez bir zamanda quruculuq, bərpa işləri başlayacaq və həqiqətən də gördüyümüz kimi qısa zamanda bu işlər gedir. Xoş günlər yaşayıb Ağallılar, Ağalı kəndində. Ümid varıq ki, bundan sonra daha xoş günlər uşaq səsləri eşidiləcək həmin o smart kənddə. Daha bir Ağalı kənd sakini ilə söhbət etmək istəyirik. Elvin Əlizadə həm də təməl qoyma mərasimində siz də iştirak etmişsiniz. Elvin həm də Sumqayıt Regional Mədəniyyət İdarəsinin əməkdaşıdır. Elvin bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Ağalı kəndində smart kəndin qurulması anladığımız qədərisilə tək ağalların deyil, bütün ölkənin nəzərindədir. Madəm ki, təməl qoyma mərasimində ağallar iştirak etdi, onda sizcə Ağıllı kəndin qurulmasında necə və hansı sahələrdə iştirak edə bilər ağallılar? Ümumiyyətlə, cənab prezidentimizin də qeyd etdiyi kimi, Ağıllı kəndində, Ağıllı kənd layihəsində ancaq və ancaq ağallar iştirak eləməlidir. Yəni, orada ağallar yaşamalıdır. Çünki torpağın qədrini ancaq o torpaqda yaşayan, o torpaqda doğulan insanlar bilə bilər. Yəni, həm də biz orada yaşamalıyıq, çünki bizim haqqımızdır, bizim babalarımızın, atamın, anamın doğulduğu torpaqdır. Mənim babam, tutalım ki, 30 ilə yaxın orada kolxoz sədri işləyib. Yəni, öz əlinin zəhməti ilə, indi kolxozun vəsaiti ilə orada mədəniyyət evi tikilib, onun rəhbərlik etdiyi dövrdə, sədri etdiyi dövrdə. Yəni, bir sıra kəndisinin çox işləri görülür. Mənim atam daş ustası olub, deyək ki, bəna olub. Onun əlinin zəhməti ilə, tək Ağalı kəndində 30-dan çox ev inşa olunub. Yəni, təəssüflər olsun ki, dağılıb həmin evlərdən əsər əlaməti yoxdur. Yəni, Ağalını biz qurub yaratmalıyıq. Mənim tutalım, babalarım Ağalda yaşayıblar. Onlar indi orada bəy nəsli olublar. Onlar o vaxtı məlum siyasi proseslərə görə güllələniblər, hətta repressiyaya məruz qalıblar, Qazaxıstan çöllərinə qədər sürgün edilblər. Yəni, biz onların ruhlarının şad olması üçün onların yetirmələri, nəvələri, nəticələri o torpaqlarda olmalıdır, orada yaşayıb yaratmalıdır. Əvvəl ailə sizə mən təşəkkür edirəm ki, bugün bizim kəndimizin işğaldan azad olunmasının 6 ayını qeyd edirsiniz. Yəni, mən elə bilirəm ki, bugün mənim doğum günümü qeyd edirsiniz. Yəni, çünki biz ağalıya gedəndə biz sanki dünyaya yenidən gəldik. Mən 7 aylıq idim Ağalını məcburi köçkün kimi tərk eləyəndə, amma 28 ildən sonra ilk dəfə məsələ cənab prezidentiniz doğulduğumuz kəndə qədəm bastıq. Yəni, ömrümüzün ən möhtəşəm gününü yaşadıq. Yəni, mən elə bir gün təsəvvür eləmirəm ki, həmin günə bərabər olsun. Sanki 30 ildir övlad yolunu gözləyən atanın İki əkiz övladı dünyaya gəlib. Yəni, mən belə təsəvvür edirəm bu sevinci. Buna görə də əsgərə təşəkkür eləməliyik. Çünki Azərbaycan əsgəri əcdadımızın mədfənini övladımıza məskən etdi. Və biz bugün Ağaldan danışırıq deyə ona görə əminliklə deyə bilirik ki, hər birimiz bugün Ağallıyıq. Hər birimiz o kəndin sakiniyik. Deməli, Zəngilanın simbolu, rəmzi çinar ağaclarıdır, çinar yarpağıdır. Yəni, biz hər birimiz, bizə çinar boylu zəngilanlar deyirdilər, amma bu işğal dönəmində sanki bizim boyumuz biraz qısalmışdı. Amma Müzəffər Azərbaycan ordusu, Müzəffər Ali Başkomandanımız bizim boyumuzun uzaqlığını sanki geri qaytardı. Başımız çinardan uzaq qaydırıq zəngilana. Yəni, bundan əlamətlər, bundan gözəl günlər mən inanmıram ki, olsun. Yəni, buna bərabər gün ola bilməz bizim üçün. Ordumuza, şəhidlərimizə qəni-qəni rəhmət diləyirəm. Var olsun Müzəffər Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri. Yəni, onların sayəsində sözsüz ki, biz bu möhtəşəmliyi yaşayırıq. Kənd Təsərrüfat Nazirliyinin torpaqdan istifadəyə nəzarət şöbəsinin müdiri Firudin Tağıyevlə söhbətimizə davam edəcəyik. Bir neçə ay öncə studiyamızda Firudin müəllimlə də məhz Zəngilan torpağının necə verimli olmasına, necə bərəkətli olmasından danışmışdıq. Və bugün sizdən bu barədə işitmək istəyirik ki, ağıllı kənd təsərrüfatı konsepsiyasını hazırlayarkən nələr nəzərə alınıb? Çünki baxın, kənd sakini deyir ki, Atamgil danışır ki, biz iki dəfə məhsul götürürdük. Bu, hər fermerə nəsib olan bir səadət deyil.
Bəli, torpaq onu çox, ildə iki dəfə sevindirsin. Çox doğru buyurdular. Kənd sakinləri və dinləmək də adamı biraz da həyəcanlandırır. Təbii ki, onlar xatirələrində olan ağalını bölüşdülər. Və nəinki Ağalı kəndi, nəinki Zəngilan rayonu bizim Qarabağda, Dağlıq, keçmiş Dağlıq Qarabağ bəyanının ətrafında olan əvvəllər işğalda olmuş Müzəffər ordumuzun və Müzəffər Ali Baş Komandanımızın sayəsində geri qaytardığımız o torpaqlar deyərdim ki, ölkəmizin ən verimli və ən zəngin torpaqlarından biridir. Həmçinin bununla yanaşı orada tək torpaq resursları deyil, eyni zamanda orada bizim su ehtiyatlarımız da Bəli. Daha boldu və iqlim potensialı, ərazinin iqlim potensialı bizə imkan verir ki, orada biz kənd təsərrüfatı məhsullarını deyildiyi kimi iki dəfə və hətta o smart həllər, ağıllı həllər tətbiq etməklə daha çox əldə edək. Və o yüzden de... Fasiləsiz məhsul verəcək Ağalı kəndi belə başa düşürük ki? Təbii ki, təbii ki. Bununla bağlı orada geniş imkanlar var. Bildiyiniz kimi, Cənab Prezident tərəfindən həm də o işğaldan azad olunmuş ərazilər yaşıl enerji zonası elan edilib. Məhz Ağalı təsadüfü seçilməyib, xanım çox doğru dedi, onun coğrafi mövqeyini biz öncədən təhlil etmişdik ki, hansı kənd ağıllı kənd konsepsiyasına uyğun ola bilər. Bunları artıq biz məkan məlumatları əsasında, hətta oraya getmədən öncədən təhlil edirdik, ərazi baxımından sonra yerində monitorinqləri həyata keçirdik və ilkin olaraq Ağalı kəndinin seçilməsi baş verdi ki, yəni biz ilk ağıllı kənd olaraq o ərazini gördük və bu da təsdiqləndi. Çox sevindirici haldır ki, orada qısa müddət ərzində, siz də qeyd etdiniz, cəmi 6 ay keçib ağalının azad olunmasından böyük infrastruktur işləri görülüb və plan bəllidir, hansı istiqamətdə işlər görəcək. Ağalının mümbit kənd təsərrüfatı təyinatlı torpaqları var və bu torpaqlarda da təbii ki, ağallı kənd təsərrüfatı tətbiq olunacaq. O istiqamətdən ümidlərimiz çox böyükdür orada. Həmi məskunlaşacaq əhalinin işlə təminatı yüksək səviyyədə olacaq. Onların rahatlığı üçün bütün ağıllı həllər tətbiq olunacaq. Osman bəy də təsdiqləyir, artıq dünyada trenddir. Bugün kənd təsərrüfatı innovasiyalarsız təsəvvür etmək mümkün deyil. Bunu Hollandiya modelində də görə bilərik, İsrail modelində də, bütün uğurlu modellərdə də var. Bəli, bəli. Kənd təsərrüfatında yüksək uğur əldə etmiş ölkələrin əsasında, yəni təməl prinsiplərində mütləq şəkildə ağıllı həllərin tətbiqi durur. Bu nəyə gəlib söykənir? Bu da elə dolayısıyla gəlib o resursların daha səmərəli şəkildə istifadəsinə söykənir. Çünki bu torpaq ehtiyatları məhdud olan ölkələrdənik biz. Bunu genişləndirə bilmərik. Amma məhsula ehtiyac var, yəni hər zaman ərzaq təhlükəsizliyinin təmin edilməsi üçün daha çox məhsula ehtiyac var. Bunun da yeganə hər yolu innovativ həllərdir. Fürdü müəllim, dediniz ki, biz təhlillər apardıq ki, hansı ərazilər ağıllı kənd üçün əlverişlidir və ağıllı kəndin üzərində pilot layihə kimi dayandıq. Və istərsəm, sual yaranır, bəs hansılar əlverişli deyil, hansılar olmaya bilər? Əlverişli deməyək, yəni əlverişli deyil deməyək. Orada demək olar ki, yəni zona olaraq, istər Qubatlı, Zəngilan ərazisində zona olaraq hər bir kənddə bunu qurmaq olar. Ancaq Ağalı kənd coğrafi mövqeyinə görə belə deyək, bir tık daha üstün olduğuna görə birinci pilotu ora saldı. Bir addım əldə etdi. Bəli, bəli. Bax, məsələ budur. Əlverişsiz deməyək, yəni hər bir ərazidə bunu tətbiq etmək mümkündür. Yəni biz bütün Qarabağda ağıllı kənd və ağıllı şəhər konsepsiyasını tətbiq edə biləcəyik. Təbii, təbii ki, bunlar artıq yəni zamanla təsdiq olunduqca öz həllini tapacaq. Firudə müəllimizdə yəqin bir statistika da var ki, qonşu dövlətlərdən ümumiyyətlə ağıllı kənd layihəsi harda haralarda tətbiq olunub və münasibətdə bizim indi hazırlayacağımız layihə çox güman ki, bəzi ölkələrin ağıllı kəndlərindən bir baş yuxarı olmalıdır, belə deyək. Daha təkmil olmalıdır. Bəli, üstünlük nədən ibarətdir? Biz Qarabağda infrastrukturu sıfırdan qururuq. Bu imkan verir ki, məsələn, biri var hansısa bir kəndi götürüb onu ağıllı kəndə çevirmək. Burada müəyyən çətinliklər qarşıya çıxacaq. Qonşu dövlətlər edir. Bəli, bəli. Orada qarşıya çıxacaq, qaçılmazdır çətinliklər. Yəni, mövcud nə isə dəyişmək üçün artıq layihədə dəyişiklik etməlisən. Yəni, belə deyək de, bir sıra çətinliklər gözlənilir. Ancaq bizim üstünlüyümüz odur ki, biz hər şeyi burada sıfırdan qururuq. Və artıq konsepsiyamız bəllidir, nə iş görəcəyik.
burada bir ölkənin modeli deyil. Yer ve vaxt yoxdur. Bəli, bəli. Bir ölkənin modeli deyil. Qeyd edildi bir neçə şirkət də orada fəaliyyət göstərəcək. Yəni dünyada bu sahədə uğur qazanmış şirkətlərin fəaliyyəti olacaq. O yüzden de bütün ölkələrin bir kompromis modelini tətbiq edirik oradakı və əraziyə uyğunlaşdırmaqla. Təbii ki, burada coğrafi mövqe əsas şərtdir. Məsələn, biz burada alternativ enerji deyiriksə, burada artıq o ərazinin küləkli günlərinin sayı deyək, günəşli günlərinin sayı, su ehtiyatları olduqca önəmlidir. Və bu məsələlər orada hamısı nəzərə alınıb və bir komple bir layihədir. Aynen. Üstünlüyümüz də aydındır. Hörmətli izləyicilər, Ağalı kəndində təməli qoyulan Ağıllı kənddən danışırıq, amma qısa fasilədən sonra davam edəcək. Zəngilan rayonunun Ağalı kəndinin işğaldan azad olunmasından 6 ay ötdü. Və cəmi 6 ay ötməsinə baxmayaraq Ağalı kəndin təməli belə qoyuldu. Bugün studiyamızda qonaqlarımızla Ağalı kənd sakinləri ilə həmin Ağalı kənd necə olacaq sualına cavab axtarırıq. Düzdür, gözləyirik ki, bizim açılış mərasimi, Ağalı kəndin açılış mərasimində görək, heyrətlənək, təəccüblənək, amma səbirsizlənirik və indidən öyrənmək istəyirik ki, planlar nədən ibarətdir və biz davam edirik Vətəndaşlara Xidmət və Sosial İnovasiyalar üzrə Dövlət Agentliyinin Smart Kənd və Smart Şəhər layihəsi üzrə koordinatoru Rüstəm Həsənovla. Rüstəm müəllim, biz artıq bir dəfə Ağalı kənd barədə veriliş etmişdik, amma o vaxtı biraz daha az məlumatlı idi. İndi yenidən bu mövzuya qayıdırıq və keçən dəfə verdiyimiz sualı bir daha vermək istəyirik ki, ola bilər ki, bəzi izləyicilər həmin verilişi buraxıb. Ağalı şəhər və Ağalı kənd arasında fərqi birinci öyrənmək istəyirik. Sonra isə müzakirəmizə keçəcək. Buyurun. Təşəkkür edirəm. İlk öncə onu vurgulamaq istəyirəm ki, iki qat həyəcanlıyam. Birincisi ona görə ki, bu studiyada biz işğaldan azad edilmiş torpaqlarda tətbiq edəcəyimiz yeni innovativ modeli müzakirə edirik. İkincisi ona görə həyəcanlıyam ki, və sevincliyəm ki, bu modelin tətbiqində iştirak eləyə biləcəm bir gənc mütəxəssis olaraq və bu sevinç və həyəcanla da birlikdə başlamaq istəyirəm sualınızı cavab verməyə. Əgər biz Ağalı şəhərlə Ağalı kəndi müqayisə eləsək, çox maraqlı faktlarla rastlaşmış oluruq. Ağalı şəhər anlayışları rəqəmsal ekosistem üçün o qədər də yeni anlayışlar deyil. Xüsusilə də 21-ci əsrin əvvəllərinə baxanda görürük ki, dünyanın xüsusilə də əhalisinin sayı çox olan ölkələrində Ağalı şəhər sistemlərinin tətbiqinə başlanılır. Xüsusilə Ərəb ölkələri, Səudiyyə Ərəbistan başda olmaqla digər böyük əhaliyə sahib olan Ərəb ölkələri, Cənubi Koreya, Hindistan və Cənub Şərqi Asiyanın bir çox ölkələri çalışırlar ki, şəhərlərini ağıllı eləsinlər. Çünki resurslar məhduddur, insan sayısı sürətlə çoxalır. Ağıllı şəhərlərlə bağlı artıq dünyada mövcud olan konsepsiyalar var, mövcud literatur var ki, bununla bağlı yanaşma necə olmalıdır. Transmilli korporasiyaların bununla bağlı çoxsaylı təcrübələri var. Amma ağıllı kəndlərə gəldiksə bu biraz fərqlənir. Ağıllı, heç şübhəsiz ki, kənd təsərrüfat sahəsində innovasiyalar uzun illərdir tətbiq olunur. Lakin ağıllı kənd dedikdə biz ayrı-ayrılıqda sahələrə tətbiq olunan innovasiyaları bir çətir altında bir kompleks yanaşma ortalığa qoyulduğunu görürük. Və sevindirici haldır ki, ölkə prezidentinin də 19 aprel tarixli sərəncamından sonra bizim də ölkəmizdə bu sahəyə bağlı konsepsiya hazırlandı və bu konsepsiyanın hazırlanmasından bağlı işlərə başlanıldı və bu konsepsiya yekunda hazır olandan sonra Azərbaycan dünya səviyyəsində ağıllı kənd bağlı milli yanaşma ortalığa qoya bilən çox az sayılı ölkələrdən biri olacaq. Biz hal-hazırda başlayırıq öz modelimizi yaratmağa və inanıram ki, biz bir neçə il sonra artıq ağıllı kəndlərimizin sayını çoxaldandan sonra, uğurlu təcrübələrimizin sayını çoxaldandan sonra artıq burada ağıllı kənd nədir yox, ağıllı kənd modelimizi hansı ölkələrə tətbiq edirik, onu müzakirə etməyə toplaşacağıq. Bu layihə ilə bağlı video çarxı izləyəndə maraqlı məqamlar vardı. Həkəri çayının üzərində xüsusi qurğu quraşdırılacaq. Suyun axını isə turbinlər işə düşəcək və beləliklə elektrik enerjisi hasil olacaq. Belə məlumat var. Eyni zamanda evlərin damına günəş panelləri olacaq.
onda elə çıxır ki, ağalı həm ekoloji istilik sistemi, həm də ki, sağlam enerji ilə təmin olunacaq. Bəli, tamamilə eləncəsinə biz qəbul edə bilərik bu anlaşı. Gördüyümüz kimi. Bəli. Ne güzel. Bizim digər bir qonağımız var studiyamızda. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin əməkdaşı Elgün Vəliyev studiyamızdadır. Elgün müəllim, xoş gəlmisiniz. Ağıllı kənd pilot layihəsindən danışanda bilirik ki, ən ciddi vəzifələrdən biri də sizin təmsil etdiyiniz qurumun boynuna düşür. Sizin təmsil etdiyiniz qurum bu sahədə hansı işləri görür? Ağıllı kənd istiqamətində hansı işləri görürsüz? İlk öncə təşəkkür edirəm mənə belə bir mövzuda olan bir verilişə dəvət etdiyiniz üçün. Həmkarlarımızın çıxışları doğrudan da çox belə deyim, maraqlıdır. Ağıllı kəndlə bağlı Kənd Təsərrüfatı Nazirliyinin əməkdaşının Qarabağda həyata keçirilən ağıllı kəndlə bağlı olan layihə barədə olan məlumatı doğrudan da bu sahədə böyük işlərə artıq start verildiyinə işarə verir. Bildiyiniz kimi Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 19 aprel tarixində vermiş olduğu sərəncama əsasən ağıllı şəhər və ağıllı kənd konsepsiyasının hazırlanması ilə bağlı müvafiq tapşırıqlar verilib. Həmin sərəncamla işçi qrupu yaradılıb. İşçi qrupun rəhbəri Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziridir. İşçi qrupda müxtəlif dövlət qurumları iştirak edir. Orada Kənd Təsərrüfatı Nazirliyi də var, Asan Xidmət də var. Şəhər Səhmə və Arxitektura Komitəsi var, Azərsu, Azərşıq, İqtisadiyyat Nazirliyi bu işçi qrupda iştirak edirlər. Biz artıq konsepsiyanın hazırlanması ilə bağlı bu yaxınlarda yüksək səviyyəli işçi qrupunun iclasını keçirmişik Nazirliyin rəhbərliyində və artıq biz alt işçi qrupu da formalaşdırmağa başlayırıq, həmin qurumların əməkdaşlarından ibarət. Və biz bugünə dək konsepsiyanın ağıllı şəhər, ağıllı kəndlə bağlı olan konsepsiyanın ümumi belə deyək, strukturunu formalaşdırmışıq və onun hazırlanması ilə bağlı beynəlxalq təcrübə öyrənilib. Beynəlxalq təcrübə öyrənilərkən qabaqcıl nüfuzlu şirkətlə biz əməkdaşlığa başlamışıq. Hətta bu işlər, belə deyim, sərəncam qüvvəyə minməmişdən qabaq açıq hökumətin təşviqinə dair milli fəaliyyət planında da ağıllı şəhərlə bağlı bir tapşırıq var idi. Bu sərəncam sonuncu dəfə işçi qrupun yaradılması və konsepsiyanın hazırlanması ilə bağlı olan sərəncam bir növ həmin sərəncamın yekun bir qayəsi oldu. Həmin sərəncama da yoğun olaraq müvafiq işlər aparılmışdı və indiyə dək şəhər xidmətləri qiymətləndirilib, beynəlxalq təcrübə araşdırılıb, müqayisəli təhlillər aparılıb, 53 xidmət seçilib ki, 19-u 5 xidmət sektorunda prioritetləşdirilib və konsepsiyada vahid bir matriks olacaq və həmin matriksdə hansı xidmətlərə cəld, çevik, quick action edilib layihələrə başlanılmalıdır, hansı xidmətlərin prioritet səviyyəsi aşağıdır və s. Orada horizontal və vertikal sütunlar üzrə bütün xidmətlər prioritetləşdiriləcəkdir. Ümumilikdə isə onu qeyd edeyim ki, ağıllı şəhər və ağıllı kəndin bir konseptual sütunu var. 4 sütun var. O sütunlar fiziki infrastruktur, sosial infrastruktur, kommunal xidmətlərə təchizat və idarəçilikdir. Hər 4 sütunun özü ümumilikdə 16 fəaliyyət istiqamətinə bölünür. Bu fəaliyyət istiqamətlərinə artıq belə deyim, ağıllı şəhərin, o cümlədən ağıllı kəndin müxtəlif belə deyək, sektorlara aid olunur. Bunlar nəqliyyatdır, kənd təsərrüfatıdır, səhiyyədir, təhsildir, mənzillərlə təminatdır, dövlət idarəçiliyidir, dövlət xidmətləri bu sektorlara daxildir. Hansı ki, bu sektorlarda müvafiq xidmətlər göstərilə bilər. Ta ki, nəqliyyatda parklanmadır, digər, məsələn, elektriklə işləyən qurğular, maşınlardır, kommunal xidmətlər sahəsində enerji, qaz, su, turlantıların idarə olunması ilə bağlı olan müxtəlif xidmətlərdir və s. Bizim ümumiyyətlə ona məlumat verim ki, bizim bu konsepsiya çərçivəsində bir vahid yol xəritəsi təqdim olunacaq. Yol xəritəsi ölkəmizin ağıllı şəhər və kəndə ümumi baxışını müəyyənləşdirəcək. Ümumi baxışımız Smart Azərbaycandır. Smart Azərbaycana çatmaqdan ötürü mərhələli şəkildə addımlar atılacaq. Birinci olaraq pilot layihə, hansı ki, UJ
artıq Qarabağda tətbiq olunmağa üçün pilot layihələr start verilib. Eyni ilə də ölkəmizdə bir şəhər götürülüb, orada da pilot layihə həyata keçiriləcək və bu layihələr daha sonra digər bölgələrə də genişləndiriləcək və sonda biz Smart Azərbaycana olan baxışımıza çatmaq üçün belə deyim də, işlərimizi ardıcıl olaraq davam etdirəcəyik. Onun üçün bizə nə qədər vaxt lazımdır? Bu indidən, nəzər alanda ki, biz çox sürətlə hərəkət edirik. Bunu indidən demək bir qədər belə deyim, indidən demək belə tezdir, amma belə bir şey demək olar ki, biz qiymətləndirmə aparılarkən məsələn, biz daha çox bu ağıllı şəhər deyəndə iki istiqamətli, yəni bu məkan təyinatı götürəndə iki dənə istiqamət var. Biri Greenfield Development, biri Brownfield Development. Greenfield Development Qarabağa aid olan hissədir. Çünki infrastruktur orada sıfırdır. Sıfırdan qurulduğuna görə təbii ki, müəyyən qədər orada vaxt tələb olacaq. Çünki orada müəyyən fiziki infrastruktur və sosial infrastruktur qurulmalıdır. Və ondan sonra onun üzərindən xidmətlər təqdim olunmalıdır. Amma ümumilikdə isə Brownfield hissəsinə gələndə, məsələn, biz qiymətləndirmə aparanda, belə deyim, ölkənin 52%-dən çox belə deyim, şəhər məskunlaşmasının faizi 52%-dir ki, onun 20%-dən çoxu Bakı şəhərinin üzərinə düşür. Digər yerdə qalan isə belə deyim, 9 şəhərimiz isə Bakıdan sonra gəlir. Ona görə də Bakı üçün aparılan şəhər belə deyim, qiymətləndirilməsi, hansı ki, metodologiya əsaslanır. Orada ağlı şəhərə aid olan müxtəlif sektorlar üzrə şəhərin inkişaf səviyyələri müəyyənləşdirilib. Yəni, bugün bizim İKT infrastrukturumuzun vəziyyəti qabaqcıl səviyyədədir, yaxşı səviyyədədir. Tullantıların darılması ilə bağlı vəziyyət yaxşıdır. Digər sahələrdə də qənaət bəxşlilik var. Ona görə sizin sualınıza gəlirəm ki, yəni, Bakı belə deyim, Mayak Lighthouse olaraq seçilib. Qarabağda Ağlı Kənd üçün Lighthouse olaraq seçilib. Yəni, burada bir qədər müddətlərdə yəyin ki, biraz təbii ki, indi fərq olacaq o infrastruktur hazırlığı baxımından. Aha. Təşəkkür edirik. Osman Gündüz Azərbaycan İnternet Forumunun rəhbəri də studiyamızdadır. Osman mənim, baxdıq video çarxa, siz də yəqin bu gün izləmişsiniz. Siz yəqin ki, bizdən daha bir addım irəlidə məlumatlısınız və anlayırsınız nə baş verir həmin video çarxda. Bizim üçün çox gözəl, çox mühtəşəmdir. Ən yüksək internet, yəni təbii enerji və s. və ilaxır. Ümumiyyətlə, hər şey plana uyğundurmu? Hər şey gözəldirmi? Hər şey internet oran misal üçün yüksək səviyyədə, yüksək internet haradan çəkiləcək? Siz necə görürsünüz bu video çarxı? Düşünürəm ki, yəni dünənki o deyək ki, təməl qoyma mərasimindən sonra ümid etmək olar ki, artıq bir sıra məsələlər öz həllini tapıb. Yəni indiyə qədər mənim özüm də deyək ki, bəzi dövlət qurumlarına müraciət edirdim ki, nə var, nə yox, necə qururuq, kim qurur, kim cavabdehdi, o sualın cavabı yox idi. Yəni adamlar elə dövlət qurumları özünü gözləyirdilər. Ki, nə olacaq, necə olacaq? Yəni, ayrı-ayrı, separat şəkildə özləri dövlət qurumları işləyirdilər. Amma bir koordinasiya yox idi. İndi bununla bağlı artıq prezidentin fərmanı var. Yəni, Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyi cavabdeh qurumdur. Yəni, bu artıq cavabdehlik buradadır. Eyni zamanda iki gün bundan öncə də prezident daha bir sərəncam, daha bir sənəd qəbul edib ki, ümumiyyətlə ölkədə rəqəmsallaşmaya cavabdeh qurum Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyidir. Ağıllı kənd, ağıllı şəhər rəqəmsallaşmanın alt çoxluğudur. Yəni, üstə rəqəmsallaşma durur. Məsələn, prezidentin o iki gün öncə verdiyi bir sərəncam var ki, bütün ölkə üzrə rəqəmsallaşma ilə bağlı konsepsiya hazırlamalıdır, elə deyilmi? 4 ay ərzində. O birisi 6 ay ərzindədir. Ağıllı kəndə 6 ay vaxt verilib səhv eləmirəmsə və. Yəni, bu, o birisi bunun alt çoxluğudur. Yəni, bu məsələlərdə biraz ləngilik var. Yəni, başqa ölkələrin təcrübəsinə baxırıq, orada, yəni, inkişaf etmiş ölkələrdə görürük ki, bunlar çox irəlidədirlər. İndi bizim bir üstünlüyümüz nədir? Bayaq Firudun müəllimə siz o sual verdiniz ki, yəni, fərq necə olacaq beynəlxalqda və bizdə? Rüstəm bəy də onunla bağlı məsələlərə toxundu. Yəni, bizim bir üstünlüyümüz var ki, bu sıfırdan qurmağın pis vəziyyətinlə bərabər yaxşı vəziyyəti də var. Yəni, orada daha sürətli hərəkət mümkündür. Bir var, məsələn, xarici ölkədə necədir?
Xarici ölkədə əslində texnologiyanın ağlı şəhər, ağlı kənd, texnologiyanın hansısa bir nöqtələrdə tətbiq üzərində qurulubdur. Məsələn, Flank xidməti böyük bir data var əllərində. Süni intellekt vasitəsindən bu datanı deyək ki, xidmətə çeviriblər, vətəndaşa verirlər. Bir xidmət, iki xidmət, üç xidmət. Lab ötsə dörd xidmət var. Beynəlxalqda belədir. Təxmini durum belədir ki, İKT-nin tətbiqindən, süni intellektin tətbiqindən qurublar bunu. Amma bizdə elədir ki, dünənki təqdimatda da görsəndir ki, bünövrədən bu şey qurulmalıdır, ağlı. Bünövrəsi bunun belə qurulmalıdır. Bu, böyük məsuliyyətdir, böyük çətin işdir. Yəni, başqa ölkələrdə mən rast gəlməmişim belə şeyə ki, sıfırdan bunu qurasan. Sıfırdan qurasan. Və sizə maraqlıdır ki, bunu kim eləyək? Hətta kərpicləri, deyək ki, hörgüsü, filanı, kırışası, belə deyək ki, damı, hər şey bu ağıllı olmalıdır. Bu artıq böyük məsuliyyətdir, böyük çağırışdır. İndi prezidentin fərmanında, sərəncamında koordinasiyada iştirak edəcək dövlət qurumları var. Bunlar böyük məsuliyyət daşıyırlar. Yəni, sıfırdan qurmağın özünün bir avantajı var, özünün bir məsuliyyəti var. İndi mən ümid edirəm, düşünürəm ki, indi dövlət qurumlarında buradakı çıxışlarından mən belə anladım ki, bu istiqamətdə müəyyən addımlar atılır. Amma yəni, çağırışlar, hədəflər böyükdir. Bilirsiniz, burada, məsələn, infrastrukturla bağlı. İndi mən burada razı deyiləm. Dövlət qurumunun nümayəndəsi deyir ki, bizdə İKT ilə bağlı, internetlə bağlı infrastruktur yüksək səviyyədədir, belə deyil. Yəni, Bakıda belə ola bilər mərkəzdə. Amma regionlarda burada ciddi problemlər var. Yadıma gəlir, dövlət başçısı səviyyəsində internetin keyfiyyəti ilə bağlı problemin olduğu qeyd olunub. Bu problem durur. Bu, həll olunmuyor bu problem. 4-5 il bundan öncə, 5-6 il bundan öncə nəhəng bir dövlət proqramı vardı. Yarım milyard dövlətdən vəsait nəzərə tutulurdu ki, bütün regionlarda keyfiyyatlı internet olacaqdı. O proqram icra olunmadı. Hökumət buna pul vermədi. Orada şəffaflıq yox idi, korrupsiya ehtimalları vardı. Hökumət pulu verməkdə imtina elədi. Bəlkə də düzgün elədi. Amma problem qaldı. Yəni, regionlarda keyfiyyətli internetə əlçatımlıq problemi qaldı. Baxın, dünən prezident təqdimat mərasimində İtaliya, nə bilim, Huawei filan şirkətlərdən video konferans səviyyəsində artıq 100 megabit interneti aparıb çıxardıblar ora. Yox idi əvvəl elə şey. Necə çıxardıblar? Deməli, bu mümkün imiş də. 100 video konferansda o adamlar özü yox idi. Prezident onlardan video formatda görüşdü. İnternet üzərindən oldu. Və orada qırılmaz ad olmadı. Belədir də, səhv eləməsə qırılmaz. Artıq orada ən azı 100 megabiti aparıb ora çıxardıblar. Yəni, bunu çıxardıblarsa, deməli, bu mümkündür. Başqa regionlarda, indi mən sizə bir şey deyim. Ümumiyyətlə, bu, biz hələlik bunu ağalı kəndin üzərində qururuq. Pilot var hələ. Bu, ümumiyyətlə, dövlət qurumları üçün də əlavə bir çağırış verir. Yəni, sabah, deməli, əgər 100 megabiti aparıb 400 kilometr Zəngilanın ağalı kəndinə o dağıdılmış yerə çıxartmışsansa, deməli, ölkənin şimal-qərbinə, Balakənə də aparıb çıxarda bilərsənmiş, cənuba da aparıb çıxarda bilərsənmiş də. Yəni, bu mümkün imiş. Yəni, sabah artıq bu ağıllı kəndlər, ağıllı şəhərlər tək orada olmayacaq, başqa yerlərə gedəcək. Yəni, bu düzdür, orada daha sıfırdan olmayacaqsa, o beynəlxalqda necə etsə, o tədbiq olunacaqdır müxtəlif xidmətlərdə də. Burada diqqət yetirilərsə məqam nədən ibarət ola bilər? Bilsən, biz elektron hökumətdə nə problem görürük? Bu dəqiqə rəqəmsal hökumət quruculuğu gedir də. Baxırıq ki, baxın, keçən dəfə də biz bunu burada, deyəsən, o fikir səhvləndiririk. Asan xidmətdə nə qədər adam var? Aşıb daşıq. Hamı asan xidmətdədir. Asan xidmət offline-dir. Yəni, ayaqdan, əldən gedirlər, növbə götürürlər, 5 saat gözləyirlər, dövlətin xidmətini alırlar. Yəni, bu deməkdir ki, hələlik əhalidə bu rəqəmsal xidmətlərə, elektron xidmətlərə qarşı o qədər də hazırlıq yoxdur. Bunun bir kökü ondadır. Xidmətin özünün keyfiyyətsizliyi, xidmətin özünün elektronlaşmamağı, faydalı, əhəmiyyətli xidmətin elektronlaşmamağı bir problemdir. Amma vətəndaş hazırlıq, gərək biz ağalı deyək ki, vətəndaşlarını o xidmətlərdən ağıllı kəndin, ağıllı şəhərin verə biləcəyi xidməti almaq üçün də gərək halini hazırlayasan da, bundan maliçilik iş yaparasan. Osman mən, necə düşünürsünüz? Baxın, indi siz təcrübləndiniz ki, orada 100 megabayt internet var idi ağalı kəndində. İndi kənd hazır olandan sonra orada formalaşmış vahid bir internet, keyfiyyətli internet bazası olacaq. Həmin o ağalı kəndinin hesabına onda elə çıxır ki, digər yaxın regionlar da bu internetdən faydalanacaq və o bölgədə ən azından bu problem həll olunacaq.
Bəli, çünki magistral xətlər var da. Bunu tək Ağalı kəndi üçün aparmayacaqlar ki. İndi hökumət ağıllıdır. Bunlar oturub işləyirlər yəqin ki. Yəqin ki, ora bir magistral necə yol çəkilirsə, onun altında da magistral fiber optik xətti olur da. Deməli, bütün o region üzrə o xəttin üzündə oturacaq. Burada bilirsən, bir də diqqət yetirilərsə məqam nə var? Siz onu çox düzgün qeyd elədiniz. Bu bazis ki, infrastruktur qurulur da. Bunun dayanıqlığı, bunun alternativliyi indidən bu hesablanmalıdır. Yəni, bu bir xəttin, indi bu dəqiqə necədir? Bu dəqiqə ölkə daha çox Aztelekomun bir xəttin üstündə oturubdur. Ora nəsə olduysa, region batdı. Belə olmalı deyil də. Yəni, alternativlər olmalıdır. Bunlar qabaqçadan, indi mən ümid edirəm, inanıram ki, indi konsepsiya hazırlananda, Ağalı kənddən bağlı məsələlər reallaşanda, yəqin bu alternativli internet, telekommunikasiya alternativi seçir. Yəni, birinin üzərində oturmalı deyil. Əmin ki, nəzər alınacaq, amma gəlin rəylərini də öyrənək. Elgün müəllim, necə düşünürsünüz? Bir il öncə pandemiya elan olunanda Təhsil Nazirliyi məcburiyyət qarşısında qalıb ani qərarla onlayn təhsil seçməli oldu və məlum oldu ki, paytaxtdan başqa qalan bölgələrdə o qədər də davamiyyət arzu olunan deyil, çünki hər kəs üçün internet əlçatan deyil. Baxın, belə internet problemləri Zəngilanın Ağalı kəndində və yaxud digər bölgələrdə olarsa, bu Ağalı kəndin fəaliyyətinə təsir eləyəcəkmi? Birincisi qeyd edeyim ki, gəlin sərəncamdan biz yol alaq. Çünki cənab prezident tapşırıq verib və tapşırıqda da qeyd olunub ki, konsepsiya çərçivəsində formalaşdırılacaq infrastruktura dair texniki və təhlükəsizlik tələbləri müəyyən olunmalıdır. Bu qeyd etdikləriniz hamısı infrastruktura dair olan tələblərdir ki, hamısı orada təbii ki, nəzərə alınacaq, baxılacaq və öz əksini tapacaqdır. Yəni, infrastruktur davamlı olmalıdır. Ağlı şəhər, ağlı kəndin elə, belə deyim də, əsas qayəsində elə budur. Yəni, onun tərifi də elə ondan ibarətdir ki, AİT tətbiq olunursa, eyni zamanda o, belə deyim, şəhər, kənd, ümumiyyətlə, region, rəqəmsal transformasiya olunursa, onun davamlılığı olmalıdır ki, belə deyim, o, hər hansı bir fail olma ehtimalı olmasın, yəni azalsın. Ümumiyyətlə, belə bir məsələni də qeyd edeyim ki, biz İKT infrastrukturundan danışanda, yəni burada təkcə internetlə bağlı olan məsələdən, yəni təbii ki, söhbət getmir. Bəli. Sonuncu dəfə, yəni bu yaxınlarda mən aidi bir misalı çəkdim yəni. Bəli, bəli. Rəqəmsal transformasiya ilə bağlı imzalanmış sərəncamda da orada qeyd olunub ümumiyyətlə ki, yəni burada vahid platformadan söhbət gedir. Burada hökumət buludu ilə bağlı söhbət gedir. Hazırda danışdığımız layihədən söhbət gedir. Təbii ki, bunun üçün vahid bir, əlbəttə ki, platformalar olmalıdır. Yəni, bu internet təbii ki, lazımdır. O, Qarabağda göstərilən layihədə də daha səmərəli olan texnologiyanı yəni, göstəriblər. Təbii ki, o digər regionlara da o tətbiq olunacaq ki, genişlənəcək ki, bu daha səmərəli, daha effektiv tətbiq oluna bilən texnologiya etməkdir. Yəni, bu çox müsbət haldır. Biz, belə deyim də, sonuncu sərəncama gəlirəm, rəqəmsal transformasiya ilə bağlı. Yəni, burada hal-hazırda həyata keçirilməkdə olan layihələr var. Onların da ağıllı şəhərə töhfəsi var. Çünki hamısı bunlar bunun rəqəmsal transformasiyanın alt çoxluqlarıdır. Yəni, biz bu günləri hal-hazırda hökumət buludu ilə bağlı da cənab prezidentin xüsusi fərmanı var, tapşırığı var. Bizim onunla da bağlı konsepsiyamız var, onunla da bağlı keçid planımız var. Ona uyğun da təbii ki, işlər aparılır. Təbii ki, onun buna olan töhfəsi nə olacaq? Ağıllı şəhərin, ağıllı kəndin bir platforması olacaq ki, dataları emal və təhlil eləyə bilsin. Bu datalar və belə deyim, emal və təhlil olunması üçün həmin o xidmətlər ki, təqdim olunduqca, həmin o xidmətlərdən məlumatın alınıb təhlil olunması da vacibdir. Burada da yenə o KT-nin infrastrukturunun hazırlığı yenə də ortaya çıxır. Yəni, bu məsələnin də bu görülən işlərə töhfəsi yan olacaq. Fikrini davam edətirib deyim. Yəni, burada internet önəmli məsələlərdən birisidir. Çünki orada elə xidmətlər var ki, uzaqdan alacaq, paytaxtdan alacaq. Təhsil xidmətini. Təhsil xidməti bu dəqiqə Microsoft Teams-in üzərində oturub. Ağalının şagirdi haradan alacaq xidməti? Teams-dən alırsınız, düzdür mü? Bunlar paytaxtdan alacaqlar. Deməli, kommunikasiya əsas roldur. Yəni, bu dəqiqə regionlarda onunla bağlı problem var. Məhz ona görə də Təhsil Nazirliyi internetlə bağlı əlçatımlıq olmadığına görə Təhsil Nazirliyi teledərslərlə eləyir. Yəni, yoxdur internet. İkinci nədir? Mən kənd təsərrüfatından bağlı, məsələn, elektron kənd təsərrüfatından bağlı, ağıllı təsərrüfatından bağlı məsələyə toxunmaq istəyirdim. Düzünü deyək ki, indi burada EKTİS bir sistem var. Uzun müddətdə Kənd Təsərrüfat Nazirliyi bunun üzərində işləyir. Düzdür, hələ o təkmil olacaq səviyyəyə gəlib çatmayıb. Amma mən bir yaxşı, gözəl bir addımı hiss elədim bu günlərdə Kənd Təsərrüfat Nazirliyi
Nazirliyi də dərhal prezidentin bu son fərman sərəncamlarına uyğun olaraq çox güman ki, o addım attılar. Orada əlavə bir elektron kənd təsərrüfatının tətbiqinlə bağlı bir şöbə yaratdılar. Yəni, bu çox düzgün addımdır. Yəni, o birisi nazirliklər, dövlət qurumları da rəqəmsal transformasiyaya uyğun addımlar atmalıdır, transformasiya getməlidir. Rəqəmsal transformasiya nədir? Yəni, bütün offline mühit rəqəmsallaşmalıdır. Bunun üçün də nazirliklərdə bəlkə də mavinlərin biri rəqəmsal transformasiya üzrə olmalıdır. Prezidentin sənə rəqəmsal transformasiya ilə bağlı fərmanı odur ki, bütün nazirliklərdə, dövlət qurumlarında bir mavin bu sahəyə baxmalıdır. Mütləq şəkildə bu, yoxsa bu transformasiya başlatan şey deyil, 100 illər boyu formalaşan offline mühit var. Doğrudan deyirəm, bax, Kənd Təsərrüfatı Nazirliyi xeyli vaxt üzərində işləyib, hələ axıra çıxarda bilməyib. Hələ də mən orada səhvlər tapıram. Yəni, ağır bir işdir. Hələ, indi baxın, kənddə də, ağalı kəndində də o qurulası xidmətlərin çoxsu, indi orada İtalyan şirkəti olacaq, İzrail şirkəti var, filan var. Bunlar hamısı kənd təsərrüfat həlləridir. Ayrı-ayrı kənd təsərrüfat həlləri olmalıdır. Dünyada bunun təcrübələri var. Bizdə hələ Kənd Təsərrüfatı Nazirliyidir, indi biraz tənqid olan tərəfləri deyim də, o datalar hələ ya toplanıbsa, mən bilmirəm, onun həlli yoxdur. Elə bil ki, informasiya sistemi əsasən administrativ işləri həyata keçirməyə, nazirliyə kömək edir, yaxşı da kömək edir, onlara qərara gəlməyə o informasiya kömək edir. Amma axı agronomun əlində elə bir həllər olmalıdır ki, o dərhal qərar versin. Su mühəndisinin əlində elə bir alət olmalıdır ki, o deyək ki, smartfonu sahəyə tutanda qərara versin ki, burada quraqdır. Burada alışıb yanır burada, amma o həllər indi yoxdur. Agronom gərək smartfonu bitkinin üzərində tutanda desin ki, burada xəstəlik var. Başa düşürsünüz də? Bunlar üçün datalar olmalıdır, bunun üçün yığılmalıdır. Bunlarla bağlı problemlər var. İndi sabah... Bəlkə var o zaman mənim. Mən özüm də son vaxtlar az çox o işlərin içərisində olduğuma görə bu bağçılıq da zadı, intensiv bağçılıq da... Buyurun, söz sizdədir. Bəli, sonra sizə keçəcək. Buyurun. Osman bəy çox gözəl qeyd elədi. Biz ötən ilin yanvar ayının birindən elektron kənd təsərrüfatı informasiya sisteminə keçid etmişik ölkə üzrə. Bütün nazirliyin belə deyək, aqrar siyasəti artıq elektron kənd təsərrüfatı informasiya sistemi vasitəsilə yönləndirilir. Nələri qeyd edirəm? Deyək ki, o ancaq daha çox elə bir sizə fayda verir və sizə qayda verir. Sizə qərar qəbul eləməyə o kömək edir. Amma indi başqası üçün də lazımdır. Osman bəy, ona gəlirəm. Yəni, nədir məsələ? Ən çox razı olduğum Osman bəyin o məsələdir ki, həqiqətən bugün elektron həlləri yerlərdə tətbiq etmək çox çətindir. Yəni, bunu biz artıq praktiki tətbiq edərək bu nəticəyə gəldik və nəzərə alın ki, bizim sistem 600 minə qədər fermer, istehsalçı, baytar, süni mayalanma mütəxəssisi və digər kənd təsərrüfatı mütəxəssislərini özündə cəmləyən bir platformadır. Amma hər gün, hətta həftəlik də demirəm, hər gün belə biz onun təkmilləşməsi istiqamətində işlər görürük. Gördüm, məlim, bəs həmin sistemi biz Ağıllı kənddə, konkret olaraq Ağıllı kəndində tətbiq eləyə biləcəyikmi? Yəni, ənənəvi kənd təsərrüfatının nəyi ilə fərqlənəcəkdir Ağıllı kənd təsərrüfatı sistemi? Bəli, mütləq şəkildə orada da tətbiq olunacaq. Mən hətta nəzərinizə çatdırmaq istəyirəm. Ötən gün cənab prezidentin bir sərəncamı da oldu. Kənd təsərrüfatı təyinatlı torpaqların icarəyə verilməsi işğaldan azad olunmuş ərazilərdə. Eyni zamanda onların təyinatı üzrə istifadəsinə nəzarət Kənd Təsərrüfatı Nazirliyinə həvalə olundu. Bu da əslində çox böyük bir iş yüküdür bizim üçün. Yəni, biz bunu hazırlıqlıyıq. Məhz elektron kənd təsərrüfatı informasiya sistemi vasitəsilə bu proses həyata keçiriləcək. Elektron kənd təsərrüfatı informasiya sisteminin ən böyük özəlliyi odur ki, bugün biz kağız üzərində rəqəmə əsaslanmırıq heç nə. Hər şey bizdə qrafikidir, xəritəyə söykənir. Yəni, bugün fermer belə gəlib əkinini artıq sistemdə elektron olaraq çəkib bizə göstərir. Harada nə əkdiyini. Yəni, belə deyək, indiyə kimi sovet dövründən qalma statistik məlumatlara əsaslanmırıq biz. Bizim statistikamız realdir, interaktivdir, sistemlə gəlir. Osman bəyin dediyində bir həqiqət var ki, bu hələlik nazirliyin işlərinin asanlaşması üçündür. Amma biz artıq bunu fermer yönümlü etməyə çalışırıq və bununla bağlı nəzərə alsaq ki, biz aqrar sahə
fermerlərlə işləyirik və onlar da vaxt məhdudiyyətləri var, filan bu məsələlər var deyə onlarda marifləndirmə işini aparmaq kimi bir çətin aşamanı keçirik və bu istiqamətdə də işlərimiz deyərdim ki, əvvəlkindən bir xeyli irəliyib. Üstəm əm, datalar var idi. Ümumiyyətlə, dünyada rəqəmsallaşma hal-hazırda o qədər sürətlə gedir ki, və bu mövcud reallıqda tək disiplinli yanaşmaları xoşlamırlar. Multidisipliner dediyimiz yanaşmalar hakimdir və ağıllı kənd layihəsini də bu perspektivdən dəyərləndirmək lazımdır ki, onun yan komponentləri var. Bu yan komponentlərdən biri də Smart Gov-dur. Yəni, ağıllı rəqəmsal həllər, rəqəmsal hökumət həlləridir. Bunlardan da məncə hal-hazırda mövzumuza ən uyğun olanı elektron kənd təsərrüfatı informasiya sistemidir. Bildiyiniz kimi, bu elektron kənd təsərrüfatı informasiya sistemi Dövlət Agentliyinin tabeliyində olan Elektron Hökumət İnkişaf Mərkəzi ilə birlikdə hazırlanmışdır. Osman mənim baxmayaraq ki, problemləri sadladı, amma düşünürəm ki, əgər bu gün bu informasiya sisteminin 500 000 əhatəsi varsa, bunu uğurlu hesab eləmək olar. Əlbəttə ki, bu anlayışlar, elektron istifadə vərdişlərinin yeni-yeni formalaşmağa başlaması bu layihənin tədbiqində müəyyən çətinliklər yarada bilir. Amma işlər dayanmayıb, işlər tam sürətlə davam edir. Biz hal-hazırda elektron kənd təsərrüfatı informasiya sistemini daha çox mövqeyləndiririk biznes proseslərin optimallaşdırılmasına. Yəni, hansısa bir kəndlinin, fermerin dövlət qurumuna olan münasibətlərindəki biznes prosesləri elektron müstəvidə həyata keçirtməyə fokuslandıq. Amma düşünün ki, hal-hazırda biz neyin edirik? Datanı həmin şəxs məcburdur ora əllə daxilləsin. Amma sabah ağıllı kənd konsepti reallaşanda, ağıllı kəndlər görəndə kənddə yerləşdirilmiş minlərcə, hətta bəlkə milyonlarca sensordan məlumatlar ala biləcək və bu aldığımız bu məlumatları, böyük həcmli datanı biz süni intellekt vasitəsindən təhlil edəcəyik və bu aldığımız təhlillərin nəticəsini, əldə etdiyimiz nəticələri bu platforma üzərindən başlayacaq fermerlərin istifadəsinə vermək. Və o an gələndə artıq Osman mənim dediyi o mobil tətbiqi tuturuq və orada torpağın rütubətini göstərdir. Bax, bu funksional imkan reallaşmış olacaq. Mən düşünürəm ki, hal-hazırda o funksionallığın bir addımlığındayıq, astınasındayıq. Əlbəttə ki, funksionallığı da birdən etmək mümkün deyil. O tipli bir funksionallığı istifadə vermək üçün bizə böyük həcmli məlumatlar lazımdır, onların təhlil olunması bacarıqlar lazımdır və bu məlumatlarda əlbəttə ki, toplayacağımız mənbələrə ehtiyacımız var ki, biz bu ehtiyacımız olan mənbələri də ağıllı kənd layihəsi çərçivəsində quraşdıracağımız sensor və digər ağıllı cihazlarla da ödəmiş olacaq. Bir də bir Rüstəm bəy dediyi kimi. Buyurun. Buyurun. Bir şey qeyd edeyim ki, bizim ümumiyyətlə beynəlxalq reytinglərə də, yəni o baxışdan da baxaq. Bizim beynəlxalq reytinglərdə mövqeyimiz də yəni yaxşı vəziyyətdədir. Biz ümumiyyətlə elektron hökumətin inkişaf indeksinə də baxanda son göstəricilərimiz yəni belə götürəndə yəni digər ölkələrlə baxanda, inkişaf etmiş ölkələrlə müqayisə edəndə vəziyyət çox, yəni yaxşıdır. Komponentlərə baxanda insan kapitalıdır, telekommunikasiya infrastrukturudur, sonra onlayn xidmətlərlə bağlı olan hissəsidir, yəni ki, 3 komponenti var. Bizim ölkəmizin mövqeyi yaxşıdır və high level vəziyyətindən, yəni yüksək səviyyədədir, indeksimiz yaxşı. Təbii ki, bu həyata keçirilən layihələrin özü ilə Smart City-də daxil olmaqla, hansı ki, Birləşmiş Millətlər Təşkilatı öz hesabatında da onu qeyd edir ki, Smart City, belə deyim, elektron hökuməti o da inkişaf elətdirir. Yəni, bu da onu inkişaf elətdirən bir alətdir. Ona görə də bu bizim beynəlxalq reytinglərdə də mövqeyimizin yüksəlməsinə səbəb olacaq. Və bir də mən bir şey qeyd edeyim ki, bu, məsəl üçün, burada dövlət üzrə tərəfdaşlığı çox önəmlidir. Məsəl üçün, Zəngilan rayonunda, həmin ağalı kəndində göstərilən pilot layihələrdə xarici şirkətlər iştirak edir. Yəni, bu bir daha onu göstərir ki, dövlət üzrə tərəfdaşlığı burada çox önəmlidir. Yəni, burada internetdən tutmuş, yəni müxtəlif sahələrə qədər. Yəni, orada şirkətin təqdim etdiyi yüksək sürətli və səmərəli belə deyim də, şəbəkə xidməti nəzərə salsaq, biz görürük ki, burada özəl şirkətin, yəni dövlət özəl tərəfdaşlığının rolu nə qədər böyükdür. Ona görə də belə dəyərləndirmək lazımdır ki, bizim hal-hazırda olan, həyata keçirdiyimiz layihələr müxtəlif sahələrdə, istər belə deyim də, elektron hökumət olsun, ağıllı şəhər, ağıllı kəndlə bağlı layihələr olsun, digər böyük həcmli məlumatların təhlilinin və emalı və süni intellekt tətbiqli xidmətlərin göstərilməsində də özəl şirkətlərlə tərəfdaşlığının da böyük rolu var. Çünki biz beynəlxalq təcrübəyə əsaslanırıqsa, beynəlxalq təcrübədən və onların xidmətlərindən də istifadə etməyin böyük yəni önəmi var.
Mən tamaşaçı suallarına baxıram. Tamaşaçılarımızın demək olar ki, əksəriyyəti bu istiqamətdə ünvanlayır sualı ki, üstünlüyü nədən ibarət olacaq ağıllı kənd təsərrüfatı sisteminin? Hər kəsə iş yeri çatacaq mı, yoxsa insan əməyi sıfıra indiriləcək? Biz kənd təsərrüfatı ilə necə məşğul olacaq deyə belə fərqli suallar var. Bəlkə daha ətraflı izah eləyək biz o insanlar üçün. Əlavə edim, üstünlüyü, birinci üstünlüyü olacaq ki, rahatçılıq. İkinci üstünlüyü olacaq, rifah halı yüksək olacaq. Yəni, əlini uzadanda xidmətə çatacaq. Əlini uzadanda deyək ki, dövlətin verdiyi hansı xidmətləri əldə edə biləcək. Yəni, rahatçılıq, rifah halı, üstünçülük, nə bilim, qərarların, məsələn, orada qərar qəbul edən qurumlar varsa, onlar üçün nəhəng informasiya, qərarların qəbulunda, çevik effektiv qəbulunda datanlığına kömək etməsi qərarları elə olacaq ki... Gözəldir, ancaq bir məsələ var. Tamaşaçılar soruşur ki, iş yeri ilə bağlı insanların əməyi sıfıra indirilməyəcək mi? Hər kəsə iş yeri çatacaq mı? Deyə soruşurlar. Əsasən kənd təsərrüfatında çalışanlar. Bugün kənd təsərrüfatı sektoru özündə həm də məşğulluğu əks elətdirir. O yüzdən mən başa düşürəm bizim fermerlərin narahatlığını. Amma elə deyil. Yəni, bu ağıllı həllərin tətbiqi biz orada ümumiyyətlə həm də dəyər zəncirini nəzərdə tuturuq. Təkcə bu kənd təsərrüfatı istehsalı deyil, emalı prosesi də olacaq. Bu deməkdir ki, orada həqiqətən həm ağıllı həllərin tətbiqi, həm də insan resurslarına da ehtiyac olacaq. Yəni, iş yerlərinin orada yaradılması və cənab prezident tərəfindən dəfələrlə də vurğulanıb yerli əhalinin işə təmin olunması məsələsi təbii ki, həmişə öndə olacaq, yəni prioritet olacaq. Və burada üstünlüklər nədir? Bayaq Rüstəm bəy çox gözəl qeyd elədi. Mərhələli şəkildə buna keçilir. Məsələn, bugün elektron kənd təsərrüfatı informasiya sisteminin tətbiqi, sabah artıq yerlərdə xüsusi sistemlər var ki, sensorlar var ki, təsərrüfatın fəaliyyətini birbaşa fermerə ötürür. Məsələn, Elvin bəy, tutaq ki, Bakı şəhərinə, ağıllı kənddən çıxır, gəlib Bakı şəhərinə bir dostunun evinə qonaq gəlib. Artıq onun təsərrüfatına qurduğu sensor ona mesaj göndərəcək ki, sənin təsərrüfatında su stresi var. O, heç evinə qayıtmadan, burada mobil tətbiqlə o təsərrüfata suyu verə biləcək. Yəni, baxın, insan öz təsərrüfatında olmadan belə təsərrüfatını idarə edə biləcək. Yəni, ağıllı həll budur. Ağıllı tətbiq budur. Kənd təsərrüfatının inkişafı budur. Yəni, orada nəzərdə tutulan bax bunlardır, inşallah. Bu nümunələri çəkəndə artıq tamaşaçıya da daha aydın olur məsələnin nə yerdə olduğu. Təbii ki, yəni. Sırf fermerlərlə bağlı. Bildiyim qədərincə, siz öncədən kənd sakinləri ilə də görüşüb Kənd Təsərrüfatı Nazirliyinin əməkdaşları, onların maraqlarını öyrənib bir sorğu keçirib, onun da nəticələrini bilmək istəyərdik. Əlbəttə, onunla bağlı gördünüz, açılışda da iştirak etdirər kənd sakinləri. Yəni, bu, ümumiyyətlə, məskunlaşma məsələləri də müzakirə olunur. Təbii ki, bundan digər qurumlar da maraqlanırlar və təbii ki, o sorğuda da iştirak edən əksəriyyət oraya geri qayıtmağı, o ağıllı kənddə yaşamağı çox istəyir. Onu da sakinlərdən soruşaq. Bəli, sorğuda iştirak edib bütün, yəni ümumiyyətlə, ağıllı kənd sakinlərinin hər biri, orada hətta hər birinə uyğun da peşələr də orada yazılıb ki, sən nə ilə məşğul olacaqsan, orada gedib nə iş görəcəksən və hər biri qeydə alınır. Və hər burada siyahı var ki, Ağalı kəndində neçə müəllim var, neçə həkim var, neçə fermer var, neçə bənna var, nə bilim, çilingər və s. Bunların hamısının orada sayı statistikası çıxardılıb. Ayni xanım, siz deyirsiniz ki, Atamgil, məsəl üçün, həm də baramaçılıqla məşğul idilər. Ancaq bu 27 il, 28 ilə yaxın müddətdə təbii ki, bu fəaliyyətlə məşğul ola bilməyiblər. Və yeni nəsildə bu vərdişlər aşılanmayıb. Baxın, o bağ necə bərpa olunur? Sorğularda özünü göstərdi mi? Məncə o bağ... Mən ona əlavə edə bilərəm. Əlbəttə. Birisi, baramaçılıq da bizə aid bir sektordur və ölkəmizdə... Orada da yeni metodlar tətbiq edilir artıq. Bilirsiniz, biz hər il Çin Xalq Respublikasından da barama toxumları gətiririk və bizim yerli istehsal da var. Baramaçılığı tətbiq edirik. Mən deyərdim ki, orada zəngilanlar çox fəaldır işdə. Yəni, öz məskunlaşdıqları yerdə də bu prosesi davam etdiriblər. Yəni, o əvvəllər məşğul olanlar. Yeni nəsil də almalıdır artıq. Zəngilan kənd var, şəhərciyi var Sabirabad rayonunda. Yəni, zəngilanlar kampak edəkən. Yəni, mən səfərdə olduq ki, sənələr orada. Yəni, orada da baramaçılığla məşğul olurlar hətta. Yəni, az bir kənd əhalisi var. Yəni, yerləşib orada. Yəni, orada da məşğul. Yəni, zəngilanlar çox zəhmət sevər olurlar, əmək sevər olurlar. Təsəvvür edin ki, tütünçülüklə, pambıçılıqla bir mövsümdə əldə edilən gəlirdən o dövrün deyək ki, ən prestijli avtomobillərini alıblar hətta. Yəni,
torpaq yani bir ildə 5 dəfə yonca biçirdik biz bir ildə. Yəni taxıl əkirdik, taxıl biçilirdi, yerində qarğıdalı əkilirdi, qarğıdalı yığılırdı. Yəni orada torpaq çox məhsuldar olub. Həm də Zəngilan özəlliyi ondan ibarət ki, bol su var. Yəni Zəngilandan bir neçə çaylar axır. Oxçu çayı, Bəsit çayı, Araz çayı axır deyə sərhəddən. Həkəri Bərdüşar gəlir, Həkəri ilə birləşir. Birləşmiş halda axır Zəngilandan. Çox zəngin torpaqdır. Bizim bəli təmiz hava var. Yəni kənd təsərrüfatının inkişafı üçün ən böyük potensial mənbələrdim ki, elə Zəngilandadır. Bizim ağalı şəhərdə. Mən Elvin bəyin sözünə bir qüvvət demək, onu demək istəyirəm ki, Zəngilan rayonunun mərkəzi bazarının, yəni mərkəzi bazarını təmin edən ağalı kəndinin məhsulları idi. Yəni onun meyvəsi, tərəvəzi, yəni bunu bütün Zəngilanlar təsdiq edə bilər ki, yəni elə o məqsədlə də ki, orada o smart kənd layihəsi tətbiq olunub, yəni bunların bunun hələ araşdırdıqca çox yəni biz hətta nəinki Zəngilanda mən eşitdim ki, yəni bizim ağalı qarpızı, məhz ağalı qarpızı, yəni indi Sabirabad qarpızı deyirik, yəni etalon kimi götürürük, amma ağalı qarpızı yəni Qafanın özündə, yəni o Zəngəzur torpaqlarımızda bizim orada satılır. Yəni orada adla deyilən qarpız olub ki, yəni ağalı qarpızı. Bəli. Ümumiyyətlə Saatlı Sabirabaddan sonra deyərdim ki, Zəngilan ağalı qarpızı yəni ikinci yerdədir. Mən bir şey əlavə edim ki, dünən təqdim təməl qoyma mərasimində dövlət başçısının dediyi bir fikir oldu. Burada elə texnologiyalar tətbiq olunacaq ki, Azərbaycanda hələ o yoxdur. Bəli. Yəni başqa yerdə bu hələ tətbiq olunmayıb. O da orada, biz indi orada görəcək bu özün necə doğulacaq. Məsələn, mən qulaq asırdım heyvandarlıq fermasının idarə olunmasıyla bağlı İsrail şirkəti idi, hansı idi onun fikri. Məsələn, bizdə elə fermalar hələ yoxdur. Mən dəqiq, var yoxsa yox? Məncə yoxdur. Fermalar maraqlıdır, nə olacaq o fermalarda? Sonra orada başqa fikirlər oldu, məsələn, bu pendir istehsalıyla bağlı. Nə bilim, orada elə məsələlər var doğrudan. Bizim ölkəmiz üçün də o yenidir. Biz indi orada sanki bunu görəcək ki, bu ilk dəfə olaraq orada tətbiq olunacaq. İndi mən əminəm və inanıram ki, indi bu qədər dövlət başçısının burada bir siyasi iradəsi var. Bu mütləq şəkildə bu uğurla başa çatmalıdır. Yəni bu böyük nəhəng bir layihə olacaq. Mən sizə deyim ki, burada böyük gözləntilər var. Bu ümumiyyətlə Azərbaycan necə ki, pandemiya nəyinədir? Pandemiya, məsələn, distant məcbur elədi ki, hamısı distanta keçsin. Yəni texnologiya keçsin. Başqa yol yox idi. İndi bu ağalı kəndində olan ağlı kənd də ölkəni məcbur edəcək. Başqa kənd rəqabətli mühit yaranacaq. Kənd deyəcək, qardaş, niyə oradakı, məsələn, oradakı müəllimənin, siz indi orada işləyəcəksiniz, düzüm? Onun olacaq 10 megabit interneti, bizdə bu dəqiqə başqa kənddə 1 megabitin üstündə oturub. Deyəcək, qardaş, niyə onda onu olmalıdır? Yəni, rəqabətli bir mühit yaranacaq. Onda Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyi məcbur olacaq ki, o konsepsiyaya uyğun olaraq başqa ölkədə bu açsın. Ona görə bir stimullaşma, bir normal, yaxşı, rəqabətli mühit yaranacaq. Bundan da ölkədə rəqəmsal transformasiyanın biz yaxın 1-2 ildə, 3 ildə daha sürətli inkişafını gözləyə bilərik. Onda gəlin aydınlıq gətirək bizim izləyicilərimiz, çünki hansı ki o video çarxa baxıb, elə fermalar məsələsinə toxunduq. Ağıllı fermalar olacaq, Firdun mən. Biz bəzi sənədli filmlərdə görmüşük ki, hətta süd verən heyvanların sağılma prosesi də ağıllı təşkil olunan belə bir metodlar var artıq. Ən azından ona görə tamaşaçılar soruşur ki, iş yeri olacaq mı? İş yeri olacaq, rekreasiya gölü nədir və çarxda gördüyümüz dronlar nə işlə məşğul olacaq? Təbii ki, o ağıllı fermalar artıq ölkəmizdə buna keçid başlanılıb, amma Osman bəyin dediyi kimi, yəni onun biz daha mükəmməlini ağıllı kənddə görəcəyik. Ağıllı fermalar deyəndə orada nəzərdə tutulan konsepsiya ondan ibarətdir ki, orada mütləq alternativ enerji olacaq, yəni fermalar üzərində deyək, günəş panelləri qurulmuş olacaq. Bioqaz qurğuları qurulacaq ki, o bir atılmaları sıfıra endirən bir məsələdir. Yəni, biz heyvanın tullantılarından alternativ enerji əldə edəcəyik ki, o yenidən həmin təsərrüfatın saxlanılmasına yönləndiriləcək. Eyni zamanda orada həmin enerjidən, onu elektrik enerjisində çevirib evlərin də istidilməsində filan istifadə etmək mümkündür ki, bunlar hamısı nəzərdə tutulub. Yəni, orada ilk dəfə olaraq deyərdim ki, ağıllı kənddə tətbiq olunacaq. Və əsas məsələlərdən biri kənd təsərrüfatının önəmini artıran, yəni orada məsələlərdən biri məhz dəyər zəncirinin qurulmasıdır ki, məhsulu məhsul şəklində deyil. Məsələn, tutaq ki, süddürsə, onun emalı prosesi də orada keçiriləcək. Artıq süd qatığa, pendirə çevriləcək ki, əlavə dəyər qazansın. Yəni, bu məsələlər hamısı orada nəzərdə tutulur. O da dronlardan istifadə nəzərdə tutulur. Bəli, dronlardan istifadə. Kənd təsərrüfat dronları var. Bəli, yəni, bəli. Bizim varan dronlarda var. Şadlıq evlərində şəkil çəkən yox. Ayrı kənd təsərrüfat təyinatlı, yəni özü müəyyən edir ki,
ki, hara gübrə verilməlidir, Həbi. Hara dərman verilməlidir, hara nə olmalıdır. İndi bunu da işlədən mütəxəssis lazım olacaq da. Onu da indi kəndi mütəxəssisləri yetişdirməlidir, hazırlanmalıdır, elə deyil mi? Fürdün müəllimdə. Təbii, təbii ki. Yəni, elə bil ki, orada ixtisaslı kadrlara ehtiyac olacaq. Adi keçmiş fermerə, keçmiş deyək ki, baramaşıya yox. Yəni, bu artıq intellektual işləməlidir. O zaman bunun... kənd sakinləri təlimlərə cəlb ediləcək mi? Təbii ki, mütləq şəkildə orada təlimləndirmə çox vacibdir. Bayaq deyildiyi kimi Osman Bey də qeyd elədi. Xüsusi fotoaparatlarla təhciz olunmuş dronlardır ki, onlar həmin sensorlarla sahələrə xidmət göstərirlər. Hara dərmanlama lazımdırsa oranı dərmanlayırlar. Bundan başqa, məsələn, biz özümüz elektron kənd təsərrüfatı informasiya sistemində əkin sahələrini monitoring edirik. Bu monitorinqləri də dronlar şəklində, dronlarla etməyi həmin ərazilərdə planlaşdırırıq. Dronların mənsubiyyəti bəllidirmi? Yəni, bir hər hansı bir ölkə istisnalıdır. Dronun orada növü önəmli deyil. Əsas onun təhciz edilən kamera sistemi, təyinatı önəmlidir. Və bir də sahəyə uyğunluğu. Məsələn, su vermək üçün sahəyə daha böyük drona ehtiyac var. Çünki o su çənini qaldırır. Bax, belə məsələlərdir. Və bununla bağlı mütləq şəkildə ağalda məskunlaşan yerli kadrların təlimatlandırılması, təhsilləndirilməsi önəmli. Və rekreasiya gölü haqqında çox xahiş edərdim. Rekreasiya gölü nədir? Əlavə eləmək istəyirəm. Buyurun. Ümumiyyətlə, beynəlxalq ədəbiyyata baxanda görürük ki, orada ağıllı kəndlərlə bağlı konkret təriflərdən istifadə olunmur. Hansısa bir konkret çərçivə müəyyən olunmur orada. Belə bir anlayış verilir ki, əgər hansısa bir kənd öz daxilindəki komponentlərlə birlikdə əlavə dəyər yarada bilirsə öz sakinləri üçün, o kəndi ağıllı hesab eləmək mümkündür. Ümumiyyətlə, ağıllı kənd layihələrinin tətbiqində insan faktoruna əsaslanan iş yerlərinin itirilməsi heç vaxt risk amili olaraq istifadə qiymətləndirilmir. Çünki ağıllı kəndin tədbiq edəndə məqsəd oradakı iş yerlərinə ixtisar salmaq deyil, məqsəd orada işləyən insanların işini daha da səmərəli vəziyyətə gətirməkdir. Belə bir söz var, deyir, ölçə bildiyiniz qədərini hədəfləyə bilərsiniz. Ağıllı kənddə də məqsəd odur ki, quraşdıracağımız sensorlarla, ağıllı cihazlarla ətrafımız mühiti, torpağı, havanı, təbiəti maksimum dərəcədə təhlil edə bilək. Bu təhlildən aldığımız məlumatı məntiqli şəkildə anlaşılan vəziyyətə gətirək və bu məlumatdan qərar verməkdə dəstək vasitəsi kimi istifadə edə bilək. Yəni əslə və əslə mən düşünürəm ki, burada məqsəd iş yerini ixtisar salmaq deyil, işləyən insanlar üçün daha səmərəli alətləri təmin etməkdir. Deyək də, kənd təsərrüfatında çalışmaq daha asan olacaq, torpaq da daha bol məhsul verəcək, belə deyə bilərik. Bəli. Daha zövqlü olacaq. Çox ixtisaslı kadra ehtiyac olacaq bir mənalı şəkildə. Ya, orada yani düzün deyək ki, orada ümumiyyətlə rəqəmsal transformasiya, rəqəmsallaşma risk yaradır. Risk əmək bazarından bağlıdır. Yəni, keçmişin, deyək ki, metodları orada işləmirdi. Mesela bu ənənəvi metodlar orada işləməyəcək. Onun adı ağıllı olmaz ki. Bu da artıq sənin qarşısında, vətəndaşın qarşısında, ağalı kəndinin, sakinin qarşısında əlavə bilik bacarıqlar qazanmaq tələbi qoyacaq. Sən bilik qazanmalısan ki, dronu idarə edəsən də. Yəni, bu belədir də. Bunun başqa... İlkin mərhələ qayda üçün təlimləri artıq yenə başlamaq olacaq. Bəli, tamamilə doğrudur. Buna ehtiyac olacaq. Dövlət qurumları indi yəqin konsepsiyada, yəqin bunlar nəzərdə tutulubdur. Adicə yenə deyirəm, baxın, elementar şey var, 190 manatı almaq. 190 manat almaq yanınıza gəlir hökumətin. Onu mən dəfələrlə bunu demişəm ki, mən 1300 adama eləmişəm onu. Mən özüm o xidməti doldurmuşam ki, vətəndaşa gəl, sən bu xidməti al. Hansı ki, bu istifadə edə bilmir də bunu da. İstifadə edə bilmir. Rəqəmsal bacarıq var da. İndi burada ağıllı kənddə artıq spesifik sahələr var. Ağıllı deyək ki, ferma var. Dronların idarə olunması var. Orada data mərkəz qurulacaq. Elə deyil mi? Bu data mərkəzi kim işlədəcək? Bunu mütəxəssislər lazımdır. O kəndin adamlarını yetişdirmək lazımdır indi nədə. O elə asan idarə olunmayacaq. Gərək bu data formalaşsın, strukturlaşsın, gəlinsin bir otağa, otaqda işlənsin, sonra bu qərara çevrilsin. Bu elə asan şey deyil ki, mənim datam var, hə, bunu emal eləmək lazımdır. Da. Sistemlər qurulmalıdır. Ona görə mən hesab edərim ki, orada böyük işlər durur, ağıllı işlər durur. Yəni, yaxşı mütəxəssislərə ehtiyac olacaqdır. Bunlar hazırlanmalıdır və hesab edirəm ki, bunlar reallaşsa, orada böyük ağıllı şəhər məsələsi böyük uğur qazanacaq. Bu mütəxəssislər də yəqin ki var və hazırlıq işlərdə görüləcək. Niyə? Çünki siz çıxışınıza məhz onunla başladınız ki, onlar çox savadlı, çalışqan, zəhmət keçdilər. Ağıllı tədrisi necə görürsünüz? Ağıllı kənddə həm də ağıllı səhiyyə və ağıllı tədris prioritet olacaq. Bəli. Ağıllı tədris, yəni ümumiyyətlə bu ağıllı kənd layihəsi olmamışdan qabaq da bizim ölkə üçün düşünülürdü bu ağıllı məktəb layihəsi. Digər ölkələrdə var bu layihələr. Ağıllı məktəb, yəni ağıllı tədris, ağıllı texnologiyalarla, rəqəmsal bacarıqlarla tətbiq olunan, onların tətbiq olunduğu bir məktəb olacaq. Mən bugün fizika müəllimiyəm.
bir təcrübə göstərmək istəyirəm tutaq ki, sinifdə. Mən məcburam amperimetri gətirib qoymara, voltmetri gətirib, sadə bir dövrə qurmaq istəyirəm, lampa gətirib falan. Bunların hamısını, yəni biz o Çində, Koreyada görürük, var indi sosial şəbəkələrdə də var bu. Ağıllı lövhədə sensorla əlimiz göstərəcəyik, bu amperimetri gətiririk, qururuq, lampanı yandırırıq, hansısa bir təcrübəni eləyirik. Yəni budur üstünlüyü. Sonra deyək ki, yük azalacaq, şagird yükü, müəllim yükü nə baxımdan? Məsələn, tədris planlarıdır, müəyyən dərs üçün lazım olan vəsaitlərdir, müəyyən slaydlardır, foto şəkillərdir, filan proqramlardır, nə müəllim üçün, şagird üçün, tələbə üçün. Bunların hər birini əvəz eləyən bir ağıllı telefon, planşet olacaq. Yəni, idarə etmə sistemi də məktəbdə çox yaxşı olacaq. Yəni, bunun rahatlığı olacaq idarə etmə sistemi, monitorinqlər təşkillənmək, qrup şəklində. Yəni, düşünürəm ki, çox rahat şəkildə... Beynəlxalq səviyyəli master klaslar ola bilər. Yəni, bəli. Dünyanın istənilən ölkəsindən, yəni, master, ustad dərslərdə kesimi ola şagirdlərinə. Nə güzel. Və həmçin... Hətta olacaq bu, üzr istəyirəm. Yəni, məsələn, indi hal-hazırda bunu bizimlə yığışıb bir iclas elədilər, danışıqlara da bunu bizə başa saldılar, izah elədilər ki, bugün getdik məktəbə, bugün ingilis dil müəllimi yoxdur. Yəni, deyək, gələcək indi bir aya, iki aya. Hal-hazırda yoxdur və burada oturan şagird nə etməlidir, necə ingilis dilinin tədrisini davam elətdirməlidir. Yəni, Bakıdan və yaxud bizim rayon, qonşu kəndlərin ən yaxşı müəllimlərindən biri canlı uşaqlarla bağlantı yaradır. Uşaqlar oturub sinifdə, müəllim ekranda canlı uşaqlara dərsi, yəni tədris eləyəcək, deyəcək, distant formada. Bəli. Həmçinin layihədə biz gördük ki, otel, cürbəcür otel və restoranlar da nəzərdə tutulub. Elgün müəllim, deməli, gələcəkdə ağıllı kənddə. Bu çox güman ki, biz artıq əminik ki, xarici ölkələrdən hələm demirəm, tək Azərbaycandan turistik axın orada çox böyük miqyasda təşkil olunacaq. Yəni, insanların ardı arası kəsilməyəcək. Bu işçi qrupun rəhbəri olan bir qurum kimi buna da bir hazırlıq, bir plan, bir iş görülürmü ki? Yəni, bu turizm axınına hazır olacaqmı bu ağıllı kənd hazır olandan sonra belə deyək? Otel restoranların sayı buna imkan verəcəkmi? Burada maraqlı o fakta toxunduz. Elə verilişin başında da müəyyən məqamda o hissələrə toxunuldu. Belə deyək ki, yenə də burada datanın rolundan mən danışmaq istəyirəm. Bəli. Ki, o xidmət varsa, o xidmətin daha, belə deyim, texnologiya tətbiq olunduqdan sonra o data emal olunmalıdır. Data emal olunmazsa onun faydası yoxdur. Təbii ki, o data emal olunduqdan sonra onu hansısa bir formada açıq, belə deyim, mobil tətbiqlərlə mi deyim, yəni proqramlarla onu xarici turistlərə təqdim etdikdə, həmin o turistlər eyni zamanda elə bizim yerli bazara da onun təsiri var ki, o baxır və planlaşdıra bilir ki, tutaq ki, bu restoranda, bu hoteldə onun tutumu nə qədərdir? Yəni, hansı, belə deyim də, xidmət yerlərinə o müraciət eləyə bilər? Hansı xidmətlər təklif olunur? Qabaqcadan rezerv eləyə bilərmi, yoxsa yox? Yəni, bu tipli xidmətlər də həmin o xidmət sektorlarının işini də rahatlaşdırır və daha da cəlb edəcəkdir. Yəni, xidmət daha rahat olanda onun cəlb etmə səviyyəsi də yüksək olur. Kəndin ümumi müşahidəsi, görüntüsü, orada video kameralar kifayət qədər olacaq. O, azad internet sahəsində olacaqmı? Yəni, ümumiyyətlə, görəsən... Wi-Fi əlçatan olacaq. Yox, Wi-Fi öz yerində, həm də ki, hər insan girib ümumiyyətlə kəndi onlayn rejimdə müşahidə edə biləcəkmi? Belə bir plan varmı? İdeya varmı? Valla, ideyalar əslində yenə deyirəm ki... Ora gedə bilməyən bari kəndi onlayn müşahidə etsin. Əvvəlcə buna, belə deyim də, konseptual yanaşmaq lazımdır ki, biz konsepsiyanın müəyyənliyindən sonra orada prioritet xidmətlər var. O xidmətlər çərçivəsində təbii ki, işçi qrupu da cəlb edilməklə o xidmətlər təbii ki, müəyyən oluna bilər və bir xidmətdən bir neçə xidmətlər də yarana bilər. Siz dediyiniz kimi, yəni o ictimai Wi-Fi şəbəkəsi deyirsiniz, bugün Bakı şəhərində belə bir layihə icra olunur, ictimai Wi-Fi. Yəni bunu hamımız bilirik ki, istənilən şəxs ona qoşulub, pulsuz istifadə edilir. Orada çox güman ki, olacaq. Yəni ki, əlbəttə ki, indi bu tipli layihələr də orada tətbiq oluna bilər. Bunlar yenə də, belə deyim, bu məsələlər indidən, yəni tez bir zamanda verilə biləcək təbii ki, qərarlar deyil, amma təbii ki, yəni onlar planlaşdırıla bilər. Məncə, əl çatmaz bir fikir deyil, siz söylədiniz, yəni ola bilər məncə. Çox doğrudur, yəni məsələn, sakin evindən çıxıb,
Amma o öz yəni mobil tətbiqində öz evinin hər bir yəni işığını söndürmək, suyunu bağlayan o da mümkün olacaqmı? Sualı yəni digər ağıllı şəhərlərdə bu tətbiq olunur. Məsəl üçün biz indi internetdə yazsaq Los Angeles online, New York online, Paris online, biz dərhal müəyyən küçələrə, prospektlərə onlayn şəkildə orada nə baş verir görə bilərik. Çox güman ki, ağıllı kənddə də texniki baxımdan mümkündür. Hı-hı. Əlbəttə çox müşahidə kameralarının belində yəni rakurslar insanların şəxsi yaşadıqlarını, fərdi məlumatlarını təhlükə altına qoymursa, niyə də olmasın? Ümumi planlar. Mən bir məsələyə də diqqət yönəltmək istəyirdim. Bilmirəm, indi konsepsiyada o nəzərə tutulur, tutulmur. Bizdə elektrorəqəmsal hökumət quruculuğunda ciddi problemlərdən birisi nədən ibarətdir? Regional elektron hökumətlə bağlı ciddi problemlər var. Bu studiyada da biz onu dəfələrlə müzakirə eləmişik. Bizdə mərkəzi icra hakimiyyətində, paytaxtda, şəhərlərdə elektron hökumət quruculuğunla regiondakı quruculuq arasında dağ boyda fərq var. Yəni, ümumiyyətlə, beynəlxalq aləmdə bunun adı rəqəmsal bərabərsizlikdir. Yəni, deyək ki, Zəngilan vətəndaşının Zəngilanda deyək ki, Zəngilan icra hakimiyyətinin göstərdiyi xidmətləri elektron formada ala biləcəkmi? Yox. Çünki ümumiyyətlə ölkə üzrə icra hakimiyyətlərinin göstərdiyi xidmətlər elektrona çevrilməyib. Deməli, bunlar getməlidir Zəngilan icra hakimiyyətinə. Belə şey mi olar? Onda görünür ki, ağalı kəndi görsün, bu işdə lokomotiv olacaq. Nə qədər problem vardı. Ona görə mən hesab edirəm, Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirinin o konsepsiyasında indi elektron hökumətə cavabdeh qurum asandır. İndi orada da təmsil olunur. Bilsən, bu görüləsin işlər hədsiz dərəcə çoxdur. Çünki əlahiddə bir yerdə elektron hökumət, deyək ki, adını lab elektron hökumət qoyaraq da, ağıllı şəhər elektron hökumətin bir tərkib hissəsidir. Amma regionda elektron hökumətlə bağlı problem varsa, indi necə olacaq? Görəsən, əlahiddə götürmüş bir yerdə elektron hökumət qurmaq mümkün olacaqmı? Amma icra hökumətinin xidmətləri elektronlaşmıyor. Bu necə olacaq? İndi bilirsiniz, konsepsiyada bunlar nəzərə tutulmalıdır. Ona görə mən düşünürəm, bu verilişdə bir sizə də təşəkkür düşür ki, bu dövlət qurumları üçün də bir çağırışdır. Məsələn, regionlarda deyək ki, icra hakimiyyətlərinin göstərdiyi 40-a qədər xidmət var. Elə icra hakimiyyəti var 25-dir. Eləsi var 40-dır. Bu xidmətlərdən hamısı onun offline-dir. Hamısı necə alacaq elektron? Biz əminik ki, bütün bunların da öhdəsindən gəlinəcək. Çünki cəmi 7 ay öncə biz bu studiyada tamamilə başqa mövzuları müzakirə eləyirdik. Ancaq 6 ay öncə Rəşadətli Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad etdi. O cümlədən də Ağalı kəndi 6 ay öncə işğaldan azad edildi və biz bugün böyük qaydışdan, quruculuq işlərindən, ağıllı kəndin necə olacağından danışırıq. Bu çox ciddi bir nailiyyətdir və bu istiqamətdə görüləcək işləri mütəmadi olaraq studiyamızda müzakirə edəcəyik. Ağıllı kənd, səni səbirsizliklə gözləyirik. Əminik ki, vətəndaşlarımızı sevindirəcəksən, düşmənlərimizə isə göz dağı verəcəksən. Sabah davam edəcəyik. Sağ olun. Sağ olun. We'll be right back.